Dəhli şəhərinin 100-ə yaxın gənci qadınlara qarşı cinsi zorakılıqlara etiraz olaraq küçəyə çıxır. Onlar Dəhli zorakılığa qarşı ayağa qalx deyə rəqs edirlər. Bu aksiya 1 milyard qalxır adlı hərəkatın bir hissəsi olaraq qadınlara qarşı baskılara diqqətləri cəlb etməyə çalışır. Facebookda etiraz aksiyasına çağırışları görən 25 yaşlı modelyer Shruti Singh Hindistanda qadına münasibətə qarşı aksiyada iştirak etmək qərarına gəlib. Biz dəyişmək bilməyən, min illərdir davam edən patriarxal sistemi bir gecədə bir aksiya keçirməklə dəyişə bilmərik. Bu, inqilabın başlanğıcıdır. Bu, qadına qarşı zülmlə mübarizənin başlanğıcıdır, deyə o bildirir. Keçən il dekabr ayının 16-sında işgəncə verilərək cinsi zorakılığa məruz qalmış, aldığı yaralardan dünyasını dəyişən gənc bir qadının hekayəsi böyük rezonans doğurmuşdu. Həmin hadisədən dərhal sonra minlərlə insan qadınların təhlükəsizliyinin qorunması tələbi ilə küçələrə çıxdı. 2 ay sonra yenidən Sakshi Bhalla kimi gənc rəqqasələr qadınlara qarşı zorakılıqların qarşısının alınması çağırışlarının ictimaiyyətin nəzərindən silinməməsinə çalışıb. Biz məsələni elə bir nöqtəyə çatdırmaq istəyirik ki, bir daha heç kim Dəhlini zorakılıq şəhəri adlandıra bilməsin. Mənim fikrimcə, hər kəs səsini ucaltmalı və şəhərin təhlükəsizliyindən əmin olmalıdır, deyə o bildirir. Burada təkcə gənc qızlar iştirak etmir. İkinci kurs tələbəsi Məhəmməd Daniş qadınların hüquqlarının qorunmasının hər kəsi narahat etməli olduğunu deyir. Biz qadın deyəndə birinci evdəki ana və bacılarımızı düşünürük. Cinsi zorakılıq deyəndə də ağlımıza yenə də ailəmiz, ana və bacılarımız gəlir. Cinsi zorakılıqda əli olmaqda şübhəli bilinən 6 nəfərdən ibarət qrupun 5 nəfərinin məhkəməsi davam edir. Bir çoxları məsələnin parlamentdə qaldırılmasına çalışır. Qanunvericilər qadınlara qarşı zorakılıqlar barədə cinayət məcəlləsini yenidən müzakirə etməlidirlər. İnsan haqları qrupları qanunvericilərin həyat yoldaşları tərəfindən zorlanma, polis özbaşınalığı, müdafiə deyil, cəzalandırmalara daha artıq diqqət yetirmələrindən şikayətlənirlər. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi.